Salam, bu gün isə kim baxırsa və izləyirsə, hamınıza xoş gün, gözəl əhval-ruhiyyə arzulayıram. Yenidə qışa bir tədarük videosu ilə qarşınızdayam. Almanın giləmärisi otu ilə mannat olubmasını sizlərlə paylaşıb bölüşürəm. İstifadə etdiyim almalar turşu almadır. Və çox-çox xırda bir almalardır. Çox da böyük həcmli deyil. Xırda almalardan istifadə edirəm. Giləmärisi otu, duz və bir də ki şəkər tozu, 70 faizli uxsus. Əgər uksus yoxdursa, onu üzüm sirkesi ilə və ya qutdaki alma sirkesi ilə də əvəz etmək olar. Əvvəlcədən dəmir qapaqlarım qaynar su ilə sterilizasiya edib əlimin altında həmişəcə saxlamışam. İstifadə etdiyim bu günləri banka 1 litrlik bankadır. Onu da qaynar su ilə sterilizasiya edirəm və suyu boşaldıram. İçərisinə giləmarzotu qoyuram və bir də ki almaları yığıram. bir xoray qaşığı. Tuz əlavə edirəm. Bir çay qaşığı şəkər tozu. Və üzərinə qaynar su tökrəm. Çay qaşığının 4/1 hissəsi qədər 70% uqusdan istifadə etdim. Əgər siz üzüm sirkesindən istifadə edirsinizsə və ya xoddakı alma sirkesindən, bir çay qaşığı üzüm sirkesi və ya xoddakı alma sirkesi əlavə edə bilərsiniz. Təmir qapağı üzərinə qoyuram. Geniş bir qazan çəsinə su əlavə edib elektrik sobasının üzərinə qoymuşam. Fərqi yoxdur, istər qaz sobası olsun, istər elektrik sobası, orta temperaturda olsun içərisinə çay dəsməni əlavə etdim və ehtiyatla bankanı qazanın içərisinə qoyuram. 15 dəqiqə qaynadıram. Qaynadıqdan sonra ağzını yaxşıca bağlayıram. Qış üçün qaranlıq və sərin yerdə saxlayıram. Bu gün də hazırladığım bu qədər. Kim də hazırlayarsa nous olsun deyirəm. Baxanlara isə çox-çox təşəkkür edirəm. Sağollaşmıram, yenə də hələlik deyirəm.